Xəbər verdiyimiz kimi, avqustun 9-u da 87 yeni yoluxma faktı qeydə alınıb. 308 nəfər isə müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu azalma dinamikası davam edərsə, toyların keçirilməsinə icazə verilə bilərmi? Bir nöqtaz xəbər verir ki, bununla bağlı son xəbər nöqtaza danışan deputat İqbal Məmmədov bildirib ki, yoluxanların sayı artıq 2 rəqəmliyə düşüb. Sərt karantin rejiminin müsbət nəticəsi artıq görünməkdədir. Bilirsiniz ki, yenidən sərt karantin rejimi tətbiq edilən zaman gündəlik yoluxma 600-ə yaxınlaşmışdı. Operativ qərargahın zamanında tətbiq etdiyi sərt karantin rejimi sayəsində artıq dünən yoluxanların sayı 87-yə düşüb. Sevindirici digər məsələ isə insanlarımızın artıq bu xəstəliyin varlığına inanması və qoyulan qaydalara əməl etməsidir. Bu günlərdə vətəndaşlarımız qoyulan qaydalara əməl edərək dövlətimizə dəstək oldu. Marketlərdə və dayanacaqlarda insanlarımız maska taxır, sosial məsafəni qoruyurlar. Azalmalardan arxayın olmaq olmaz. Normal həyatımıza tez qayıtmaq istəyiriksə, operativ qərargah tərəfindən qoyulan qaydalara əməl etməliyik. Qaldı ki, toyların keçirilməsi icazə verilməsi məsələsinə qeyd edək ki, bununla bağlı qərar vermək operativ qərargahın səlahiyyətindədir. İnsanlarımızı və gənclərimizi də anlayıram. Valideynlər övladının xoş gününü görmək arzulayırlar. Amma sağlamlıq hər şeydən önəmlidir. Kütləvi toplaşma yoluxmanı yenidən artıra bilər. Ümid edək ki, bu azalma dinamikası davam edəcək və tezliklə normal həyatımıza qayıdıb toy, ad günləri və digər mərasimlərini əvvəlki qaydada keçirə biləcəyik. Əlbəttə, bunun üçün də hər birimizin məsuliyyətini dərk edib operativ qərargah tərəfindən qoyulan qaydalara əməl etməsi vacibdir. Ölkəmizdə və dünyada baş verən ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun. Bu videonu bəyənin və şərh yazın.